Biləsuvar rayonunda güllələnmə hadisəsi baş verib, Sumqayıtdan qonaq gələn şəxs xəstəxanaya yerləşdirildi. Rayonun Xırmandalı kənd sakini 39 yaşlı Elməddin Adiloğlu Zeynalov onlara Sumqayıt şəhərindən qonaq gəlmiş bibisi oğlu Ceyhun Məmmədağaoğlu Məmmədovu ov silahı ilə vuraraq xəsarət yetirib. Ayağından xəsarət alan Ceyhun Məmmədov Biləsuvar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Münaqişənin nə üstündə baş verdiyi hələ ki məlum deyil. Hadisəni törətmiş şəxs saxlanılıb. Faktla bağlı araşdırma aparılır.